Premier Liga xəstələri, axşamınız xeyir. Big Five geri döndü, gecikməklə geri döndü. Bəzi səbəblərə görə Arsenal ağır məğlubiyyət götürdü Bournemouthdan, ona görə də keyfim yox idi sözün açığı video çəkməyə, heç nə eləməyə. Üzr istəyirəm sizdən qabaqcadan. Sizdən bir dənə xahişim var. Video, like, mic, zayk, option, comment, moment, kaydet, hamısından eləyin uşaqlar. Big Five-a başlayaq. Let's go. 32-ci tur geridə qaldı. Arsenal birinci evində Bournemouth'u qəbul edirdi. Açılış oyunu idi. Xal fərqi 9 idi uşaqlar. 13-yə çatdıra bilərdi o xal fərqini. Birinci başlayırdı oyunu. Amma gözləntilər yenə də Arsenal azarkeşlərinin ürəyində qaldı. Belə deyək. 17-ci dəqiqədə uşaqlar Krupye içəri Ben White'ın səhvindən sonra İçəri Prostrel, Ricochet Saliba'dan düz sanki belə qəsdən belə Krupye'nin ayağına düşdü. Gol 1-0. Arsenal özünə gələ bilmirdi, amma Uglovoy'dan bir dənə penalti qazanmış olar. Gabriel Magalhaes orada futbolçunun əlinə dəydi və Viktor Gyökeres 1-1. İkinci time Arsenal azarkeşləri fikirləşir ki, tempo artıracaq yoxsa çempionluq oyunlardır uşaqlar. Çempionluq oyunlardır. Bunlar beləncə oyunları buraxmaq olmaz. Amma belə tam tərsinə yenə də belə tam tərsinə oldu. Alex Scott uşaqlar 74-cü dəqiqədə yəni Arsenalın öz səhvindən ortada top itirdi. Bir Kasanya, Evanilson təkbətək, Alex Scott uşaqlar qəşəng gol vurdu 2-1. Sanki bilət Arsenal futbolçuları bilət Arsenal azarkeşlərinə ismarıcı verir ki bilət. Sizin gözləntiləriniz bilət sizin probleminizdir. Fuck all. Neyse Arsenal oyunda çox qalmayaq uşaqlar. Danışdıqca yadıma düşür. Arsenal evdə uduzdu, ağır məğlubiyyət idi uşaqlar. Təsir edici məğlubiyyət idi. Belə deyək, City'yə dedi ki, salam aleykum, hələ hər şey qabaqdadır. Keçək növbətini oyna uşaqlar. Keçək növbəti oyna uşaqlar. Liverpool evdə Fulham qəbul edirdi. Liverpool'a ümumiyyətlə 3 xallar çox vacibdir uşaqlar. Çempion Liqasında provala getdilər, Premier Ligada provala getdilər, FA Cup'da, Carabao Cup'da, hər yerdə provala getdilər. Keçən il çempiondur Liverpool. Ona görə də nə olsa da Çempion Liqasında düşməlidir. Liverpool evdə Fulham qəbul edir uşaqlar. Engunumo 36-cı dəqiqədə gol vurdu, qəşəng gol vurdu, çəkdi Dalnugula 1-0. İkinci golda uşaqlar 4 dəqiqə üstündən keçdi. Mo Salah 2-0 uşaqlar. Liverpool asan qələbə qazandı, elə də çətinlik çəkmədi. Liverpoolun azarkeşlərini təbrik edirəm uşaqlar. Keçək növbəti oyuna uşaqlar. Bir dəqiqə. Mən bunu qabaqcadan hazırlamadım. Buradan girim bir dəqiqə. Deməli, keçək növbəti oyuna uşaqlar. Bir dəqiqə deməli bu. Çox. Chelsea uşaqlar. Chelsea Manchester City evdə qəbul edirdi. Chelsea ümumiyyətlə bərbad sezon keçirdir. Qapıçılar zəifdir, müdafiəçilər zəifdir. Enzo Fernandes'la problem oldu. Oyunda oynatmadı City'nin oyunda. Hücumdan ümumiyyətlə danışmaq istəyirəm. Sadəcə Joao Pedro'ları əldə saxlayır nəsə eləyəndə. Manchester City qanı hiss elədi, Arsenal məğlubiyyətini sıraz hiss elədi. Gəldilər Stamford Bridge uşaqlar. Chelsea'da, Londonda birinci tam okey aşağı yuxarı eyni oyun idi. Hardasa Chelsea'nin momentləri var idi. Kukurella gol vurdu, offside oldu. Pedro Neto vurdu, Bridge'dən qapı çıxartdı. Andre Santos 45+'da başla vurdu, göyə getdi. Hardasa Chelsea birinci time aşağı yuxarı normal futbol oynuyordu. Amma ikinci time başladı uşaqlar. İkinci time Manchester City Chelsea'ni sanki U19 eləmişdi. Very class, absolutely dominant futbol. Temp, pressing, agresif futbol, udmaq istəyi, hər şey var idi City'də uşaqlar. Orayla 51-ci dəqiqədə gol vurur. 57-ci dəqiqədə Gehi yenə Çerki ikinci asistan edir. Gehi çönür, vurur. 2-0 və 68-də də Kaysa da ortada top itirir. Doku, Jeremy Doku bağışlamış olar. 3-0 City absolutely haqq edilmiş qələbədir uşaqlar. Çempionluq mübarizəsinə belə deyək, qoşuldu, bildiyimiz qoşuldu. Keçək növbəti oyuna. Manchester City azarkeşlərini təbrik edirəm. Chelsea azarkeşlərini də keçmiş olsun uşaqlar. Turun sonuncu oyunu Old Trafford'daydı uşaqlar. Old Trafford'da Manchester United Leeds'i qəbul edirdi. İndidən deyim 2-1 uduzdu. Manchester United özündə 2-1 uduzdu uşaqlar. 1-2 daha doğrusu. Lisandro Martinez qırmızı kart gördü. Sporla qırmızı kart idi. Amma yenə də ona baxmayaraq qollar əvvəlcədən oldu. United ümumiyyətlə oyuna pis başladı. Okafor uşaqlar 5-ci dəqiqədə və 29-cu dəqiqədə. Gol 2-0.
United özünə gələ bilmirdi. 56-cı dəqiqə dedim Martinez Calvert-Lewin saçından dartır. Valla ələnci qırmızı düzdür, əl hərəkəti var. Yenə də bu qırmızını belə ucuzlaşdırmaq olmaz. Hərəkətinə görə qırmızı verir olar. Ona baxmayaraq United özündə bir də güc tapdı gol vurmağa. Casemiro başdan qəşəng gol vurdu 69-cu dəqiqədə. 2-1 2-2 də eləyə bilərdi. Leeds'in də momenti var idi 3-1 eləməyə, amma oyun elə də qutardı. United Carrick gəlişindən sonra qəşəng yüksəlişlər göstərir, amma son oyun məğlubiyyətlə nəticələndi olar. Manchester United azarkeşlərini keçmiş olsun. Bununla da söz olar. Big Five 32-ci tur geridə qaldı. Bir dən turnir cədvəlini deyim, onunla da yekunlaşdıraq olar. Arsenal 70 xal 1-ci yer, Manchester City 64 xal 2-ci yer, Manchester United 55 xal 3-cü yer, Liverpool 5-ci yerdədir 52 xalla, Chelsea 6-cı yerdədir 48 xalla. Xatırlatma, Manchester City bir oyun az keçirdi. Öpürəm sizi, görüşərik inşallah 33-cü turda. Sağ olun.